sağ olsun hərdən görürsən, yola çıxırsan da, gəzirsən isə, imkansız adamlardır, ya çörək pulu istəyirlər, ya nəsə istəyirlər. Mən yanında uşaq olan adama kömək edirəm. Balaca uşaq da əlindən tutub gəzir. Ona, amma o ki, sağlam adamdır, sağlam qadındır, sağlam kişidir, deyirlər, iş yoxdur. Niyə iş yoxdur? O qədər iş var ki. Lüboy restoranda qapı yumaq yeri var. Lüboy hər yerdə yük daşımaq imkanı var. Ola bilər ki... Valla, Siriz Bey, kimə salam veririk, yaxşı dayı axtarırlar. Kimə salam veririk, ev təmizlik işçisi axtarırlar. Amma hər deyirlər. Şeyin yaxşısı, yaxşı nə mənada deyirlər. Təbii ki, biz 3 diploma olan adama get at işini, vəzifəni, kreslonu, gəl mənim evdə uşağıma bax, gəl evi təmizlə demirik ki. Biz yaxşı nəyə deyirik? Təmiz adam olsun. Sən evini, uşağını etibar edə biləsən. Bəli. İdeal tapmaq mümkün deyil. Amma yenə də adam öz mənliyini gətirməz.